Oktyabrın ikisində Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva turizm infrastrukturunun yenilənməsi, tarixi abidələrin bərpası və abadlıq quruculuq işlərinin aparılması ilə bağlı görülən işlərlə tanış olmaq üçün Dəmirçi kəndinə gəldilər. Dövlət başçısı və xanımı əvvəlcə bərpa olunan tarixi Dəmirçi məscidində oldular. Prezident İlham Əliyev Azərbaycanın ən qədim məscidlərindən olan bu dini ocağın bərpasının mühüm əhəmiyyət daşıdığını bildirdi. Məscidin axundu dövlət başçısına Quran hədiyyə etdi. Qeyd edək ki, ölkəmizin ən qədim dini ocaqlarından olan Dəmirçi məscidi 755-ci ildə tikilib və Prezident İlham Əliyevin göstərişi ilə bərpa edilib. Dəmirçi Şamaxının ən qədim kəndlərindən biridir və onun tarixi 15-ci əsrə gedib çıxır. Qədimlərdə adı Güneyçay olan kənddə dəmirçilik sənəti geniş yayıldığından sonralar bura Dəmirçi adı verilib. Bir vaxtlar qədim İpək yolunun kənarında yerləşən kənddə bir neçə karvansaray da olub. Lakin karvansaray da daxil olmaqla Dəmirçidəki qədim tikililərin çoxu Sovet hakimiyyəti illərində dağıdılıb. Maraqlı adət-ənənələri, özünə məxsus mədəniyyəti olan yerli əhali elmə, təhsilə böyük maraq göstərir. Odur ki, kəndin bərpası və tarixi simasının qorunması ilə bağlı son illərdə həyata keçirilən işlər ölkəmizin bu nadir abidəsini qoruyub saxlamaq və onu gələcək nəsillərə çatdırmaq istiqamətində mühüm tədbirlərdən biridir. Görülən işlər bir neçə istiqamətdə həyata keçirilib və kompleks xarakter daşıyıb. Əsas diqqət tarixi abidələrin bərpasına yönəlib. Bu məqsədlə kənddə Şamaxı Tarixi Diyarşünaslıq Fondunun eksponatlarından ibarət sərgi açılıb. Prezident İlham Əliyevə inşası nəzərdə tutulan Dəmirçi Arxeoloji Etnografik Muzeyinin layihəsi də təqdim edildi. Burada Şamaxı ilə yanaşı bütün Şirvanın tarixi keçmişi barədə məlumatlar və eksponatlar sərgilənəcək. Açıq səma altında muzey salınacaq.